Kurban olam Gazanfar da ölme. Ölme ne olur ölme. Kaç. Kaç. Ağlama. Göre Ağdil gazeplenip bu yerlerin hamısını sihirlemiş. Adamları da, heyvanları da vahimeli kayalara çevirmişti. Arvat bu halde benden neve netice istiyor. Yazır ki madem ki buranın var gerek evlenesen. Ele bil ki buranı adama arvat almak için verirler. Çünkü gicgah ele şeydi ki kadası ona ki bir gülle deydi ha. Dünyanın bütün huri kılmanı meleşe meleşe tökülüp gelse de hiç ne diyebilmezler. Başa düştün? Ben ne diyeyim? Ay sağ ol. Nişan al. Şura hükümeti bir mühür bir ştamp değil. Onun paytaxtı var. Qoşunu, cəbhəxanası, topu, topxanası var. Hani senin paytaxtın? Hani top, topxanan? Tələsmə, görəcəksən. Harada birləşirik? Necə yəni harada? Danışdıq ki səninlə, Çaylıda. Fəbdət dayı, bəli. O kişi öldürülən gecə. Siz onu Fazil müəllimlə bir yerdə görmüşsünüz. Necə görməmişəm? Elə buradan keçirdilər. Hətta salamlaşdıq da. Götür qılıncını bir də. Hücumuna söz yoxdur. Müdafiəni unutma. Qalın minbaşını öldürdün. Təhsilinizi davam etdirmək üçün sizi Leningrada göndərirlər. El oğlum üçün çox şadam. Olmadı qadası, heç olmadı. Qundağı bərsin, təhliyi çəkəndə barmağını dartmaq. Burğunam ən təzə söz, ən təzə ifadələrə. Sinesi dolu xəzinə, ürəyi sadələrə.